2014-cü ildə Türkiyəyə getmişdim. Orada təxminən bir neçə günümü Türkiyə kitabxanasında keçirtdim. Xüsusən mənə maraqlı idi ki, 90-cı illərin əvvəlində Azərbaycanda ictimai, siyasi qaynar vəziyyət gedəndə, Sovet İttifaqından o ayrılma prosesi gedəndə, milli azadlıq hərəkatı vaxtı Türk mediası, Türk qəzetləri Azərbaycandakı proseslərə necə yanaşmışdı? Xeyli dərəcədə məmnun oldum və biraz da təbəssüm eləmişdim. Nəyə görə? Çünki Türkiyənin bir çox qəzetlərinə mən baxmışdım. Orada hardasa 7-8 qəzetin monitorinqini keçmişəm və onların şəkillərini də çəkmişəm. Nə görmüşdüm? Hər gün Azərbaycan haqqında, Azərbaycandakı siyasi proseslər haqqında samballı yazılar, reportajlar, müsahibələr gedirdi. Hətta Azərbaycanın əyalətlərindən Qarabağdakı problemlər heç, Qarabağdakı müharibədən hər gün o xəbərləri falanları yayırlar. Eyni zamanda siyasi proseslərdən müxalifət nə edir, hökumət nə edir, cəmaət nə edir? Bu barədə qəzetlər həddən artıq çox məqalələr dərc edir. Hətta yadımda bir yazı qalıb, bir köşə yazısı idi. Deməli, həmin ərəfədə 92-ci ildə mi, 91-də mi Türkiyənin bu İstanbulun Qalata körpüsündə bir yanğın baş vermişdi. Və o yanğından bir qədər sonra Hürriyyət qəzetinin köşə yazarı bir yazı yazmışdı. Öz həmkarların qınamışdı ki, ay qardaşlar, ölkəmizin birinci böyük şəhərində yanğın baş verir. Siz Azərbaycandan daha çox yazırsınız. Nəinki öz ölkəmizin içərisində baş verən yanğınlar. Görün, indi vəziyyət nə qədər dəyişib də. Yəni, bir zamanlar olub ki, Türkiyədə media nümayəndələri bir-birini ittiham edib ki, siz Azərbaycana daha çox, Azərbaycanın siyasətinə daha çox diqqət ayırırsınız. Nəinki öz ölkəmizə. İndi tərsinə baş verib. Yəni, Azərbaycan alışıb yanır sözün məcazi mənasında. Türkiyə mediası, Türkiyə müxalifəti, Türkiyə aydınları susur. Mən başa düşürəm ki, Türkiyənin özündə də güllük, gülistan deyil, amma hələ də orada susmayan insanlar var, qəzetlər var, televiziyalar var. Nə deməkdir ki bu? Yəni İlham Əliyev onları da mı susturub? Yoxsa qardaşlığa xələl gələr deyə onlar danışmır. Hər halda Nevşin xanımın bu müsahibəsi yaxşı bir nümunə oldu. Bəzi dostlarımızın da qəlbinə dəymək istəməyəm. Mən bilirəm ki, Zahid Kılıç, Həsən bəy və bir neçə başqa dostlar Azərbaycanın problemləri ilə bağlı orada yazırlar, saytlarda falan da yazırlar. Amma bu böyük kütlələrə çıxış imkanı olan televiziyalar, youtuberlər bu mövzuda tamamilə susur və buna görə mən Nevşin xanıma xüsusi təşəkkür edirəm və bizim tamaşaçılardan, Azərbaycanlılardan ricam ondan ibarətdir ki, Türkiyənin məsələləri müzakirə edirsiniz, çox yaxşı, çox gözəl. Amma sizi Azərbaycanın məsələləri də, problemləri də narahat edirsə, zəhmət olmasa o diskusiyalara girəndə bu jurnalistlərə, siyasətçilərə yazın ki, bir dönün real Azərbaycana da baxın, ay kardeş və bacılarımız. Ay balam, can Azərbaycan deməklə bu dostluq, qardaşlıq vəzifəsi yerinə yetirilmiş olmur. İnsanlıq vəzifəsi də yerinə yetirilmiş olmur. Mən görürəm Türkiyədəki jurnalistlər, aparıcılar, siyasətçilər necə Ərəbistanda, Afrikada, nə bilim, Amerikadakı məsələləri müzakirə edir. Qonşunuzdur, sərhədinizdə yerləşən və Türkiyə ən yaxın olan dövlətdir. Burada baş verənlərə də real baxış, münasibət göstərməyin vaxtı nə zaman olacaq? Müsahibəni veriliş bitəndən sonra şərh yerinə qoyacağım. İmkanınız olsa izləyirsiniz.